Qondarma rejimin nümayəndələri Aray Arutunyan, Cəlal Arutunyan beynəlxalq axtarışa verilib. Bunu Baş Prokuror Kamran Əliyev jurnalistlərə açıqlamasında dedi. Onun sözlərinə görə bu şəxslər vətən müharibəsi zamanı Gəncənin dinc əhalisinin raket zərbələri ilə atəşə tutulmasında və mülki əhalinin qətlə yetirilməsi ilə bağlı axtarışa verilib. David Babayan tərəfimizdən Aray Arutunyan, David Babayan və Cəlal Arutunyan həm 3 şəxs axtarışa verilmişlər. İndi onlardan artıq biri bilirsiniz ki, artıq həbsdədir və barəsində istintaq gedir. Yaxın zamanlarda mən təqsirsizlik prezumpsiyasını pozmaq istəmirəm. Ona görə də ətraflı bu barədə danışmayacağım. Yaxın zamanlarda Azərbaycan ictimaiyyəti bunlar və digərləri barədə ətraflı məlumat alacaqlar. Kamran Əliyev onu da vurğuladı ki, Qarabağda cinayət törətmiş 300-dən çox erməni separatçısı beynəlxalq axtarışa verilib. Prokurorluq tərəfindən həmin cinayətlərlə bağlı sübutlar toplandığını vurğulayan Kamran Əliyev qeyd etdi ki, ümumilikdə belə 300 cinayət işi açılıb. Axtarışda olan digər şəxslər də var. Mən bu fürsətdən istifadə edərək onlara müraciət edirəm ki, könüllü olaraq Azərbaycanın hüquq mühafizə orqanlarına təslim olsunlar. Onsuz da gec-tez həbs olunacaqlar. Baş prokuror mina xəritələri və məzarlıqlarla bağlı Ermənistanın mövqeyinə toxunaraq bildirdi ki, qarşı tərəf bu barədə dəqiq məlumat vermir. Onun sözlərinə görə, ərazilər azad edildikcə məzarlıqların tapılması işləri sürətləndirilir. Paralel olaraq da 1-ci Qarabağ müharibəsində itkin düşən şəxslərin müəyyən edilməsi, qohumlarına qaytarılması, dəfin prosesi aparılır. Təəssüflər olsun ki, Ermənistan tərəf bizə nə mina xəritələrindən bağlı, nə kütləvi məzarlıqlarla bağlı bizə məlumat vermir və yaxud da verdiyi məlumatlar dəqiq olmur, reallığı əks etdirmir. Ermənistan tərəf bizlə əməkdaşlıq etməsə də, biz bu işləri zaman-zaman artıq həllini tapar bu məsələ. Kamran Əliyev işğaldan azad edilən ərazilərdə mülki prokurorluqların işə başlamasından da danışdı. İkinci vətən müharibəsi başa çatdıqdan sonra dərhal möhtərəm cənab prezidentin müvafiq sərəncamı ilə 2 yeni hərbi prokurorluq yaradıldı. Qubatlı və Kəlbəcər hərbi prokurorluqları. Birinci növbədə təbii ki, həmin yerlərdə İlk zamanlar mülki əhali olmadığından dərhal hərbi prokurorluqlar orada fəaliyyətə başladılar. Biz oranın binaların açılışında iştirak etdik və bütün zəruri orada maddi texniki baza yaradıldı. Və ondan sonraki mərhələdə artıq nə qədər ki mülki əhali orada gəlməyə başladı və artıq mülki prokurorluqlarda bütün demək olar ki işğaldan azad olmuş bütün ərazilərdə mülki prokurorluqlar mövcuddur. Həm Zəngilanda, həm Qubatlıda, həm Laçında biz onun xüsusilə açılışını biz qeyd etdik mətbuatda dışı və Kəlbəcərin özündə hər və bu proses davam etdirilir. Təbii ki, gələcəkdə də bu yeni işğaldan azad olunan yerlərdə də prokurorluq binalarının inşası təmin ediləcəkdir. Baş prokuror qeyd etdi ki, işğaldan yeni azad edilmiş ərazilərdə də mülki prokurorluqlar işə başlayacaq.